Xəbər verdiyimiz kimi İmişli rayonunda 11 yaşlı qızın atalığı tərəfindən zorlanaraq hamilə qalması xəbəri 2 gündür mediada müzakirə olunur. Məşhurlardan da bəziləri bu xəbərə sosial media hesabında münasibət bildiriblər. Hər kəs anaya və atalığa qarşı əsəblərini ifadə edib. Məşhur rejissor Kənan Tir sosial media hesabında 11 yaşlı qızı hamilə qoyan atalığa qarşı onun özünü hamilə qoymaq lazımdır deyə fikrini bildirib. Müğənni Nigar Cəmal isə post paylaşaraq, mən bilmirəm nə yazım, nə deyim. Dünəndən bəri 11 yaşlı qızın ögey atasından 7 aylıq hamilə olma xəbəri ağlımdan çıxmır. Necə an olasan ki, buna göz yumasan. Necə şərəfsiz olasan ki, 11 yaşlı uşağa göz dikəsən. Hələ bu uşaq indi hamilə qalıb. Allah bilir, illərdir bu təcavüzə məruz qalıb. Anası da susur. Hüquq mühafizə orqanlarından isə xahiş edirəm ki, bu körpənin cinayətində həyatının məhv olmasında kimin əli varsa cəzalandırılsın. Xüsusilə bu atalığa ömürlük cəza verilsin. Necə ki, bu körpəyə ömürlük cəza verilib sözlərini yazır.